Hər vaxtınız xeyir dəyərli dinləyicilər, eləcə də izləyicilər. Mən Xanlar Mehdiyevin təqdimatında gündəm Qarabağ verilişini dinləyirsiniz. Bizi eləcə də izləyə bilərsiniz sosial şəbəkələrdən, CBCFM Azərbaycan yazmaqla YouTube-dan və Facebook-dan. Demək olar ki, son 3 gün idi ki, bütün dünyanın gözü Azərbaycanda idi, bütün dünyanın gözü Şuşada idi, bütün dünyanın gözü Global Media Forum'da idi. Niyə elə bütün dünyanın gözü? Çünki 50 ölkədən 250 qonaq və 120 media subyektinin rəhbər şəxsləri gəlmişdi bura. Təbii ki, əgər 120 mediada bu bir dəfəlik işıqlandırırsa, deməli, bütün dünya artıq Şuşadan danışır, bütün dünya artıq Azərbaycandan danışır. Və biz də elə bu forumla bağlı danışacağıq. Trend İnformasiya Agentliyinin direktor müavini, dəyərli siyasi şərhçi, bizim dostumuz Sahil Kərimliyinə xoş gəlmişsiniz, Sahil müəllim. Salam xanlar müəllim, təşəkkür edirəm. Həm Şuşada sizi görmək xoşdur, həm Şuşadan sonra burada görmək sizi xoşdur. Global Media Forum'da görmək sizi xoşdur. Ümumiyyətlə, Global Media Forum ikinci səfərdə keçirilir. Bizə nə verir? Biz ikinci səfər keçirir və cənab prezident dedi ki, hələ gələn də keçiriləcək. Əlbəttə ki, xanlar müəllim, çox böyük əhəmiyyəti var. Bu cür forumların ümumiyyətlə Azərbaycanda bizim şanlı qələbəmizin simvolu olan Şuşa şəhərində keçirilməsi böyük əhəmiyyət daşıyırdı və belə bir media forumun keçirilməsi ümumiyyətlə həm də bu qlobal xarakter daşıyırdı. Siz də qeyd etdiniz, dünyanın 50 ölkəsindən bir xeyli jurnalist tanınmış media nümayəndəsi qonaq dəvət olunmuşdu və burada biz Azərbaycanın bir daha dünyaya açılan o belə deyək o mövqeyini, o istəyini nümayiş etdirmiş olduq. Əlbəttə ki, media forumda müasir medianın, müasir jurnalistikanın durumu, gələcək perspektivləri müzakirə olundu və eyni zamanda da əlbəttə ki, forumun açılışında Azərbaycan prezidenti cənab İlham Əliyevin çıxışı, çıxışından sonra sərbəst şəkildə mətbuat konfransı deyildi. Əlbəttə, belə deyək, mətbuat konfransı idi və xüsusilə daha çox burada belə deyək ki, imkan yaradıldı xaricdən gələn media nümayəndələrinin cənab prezidentə suallar ünvanlaması onun müəyyən məsələlərdə həm Azərbaycanın daxili ictimai-siyasi prosesləri ilə bağlı, həm bölgəmizdə baş verən proseslər, həm də qlobal səviyyədə regional maraqları kəsb edən sualların səsləndirilməsi və Azərbaycan prezidentində həmişə olduğu kimi konkret bir mənalı olaraq öz mövqeyini Şuşadan bütün dünyaya çatdırması əlbəttə ki, çox böyük önəm daşıyırdı. Və yeri gəlmişkən onu da biz vurğulayaq ki, biz elə media forumun keçirildiyi günlər, sonrakı günlər ərzində əlbəttə ki, orada vaxt tapıb beynəlxalq mətbuatı da izləyirdik. Həm Rusiya mətbuatında, həm Avropa mətbuatında, həm Amerika mətbuatında, hətta Çin mətbuatında, Türkiyə, qardaş Türkiyə mətbuatı əlbəttə ki, o xüsusilə olmaq lazımdır. Bəli, Azərbaycan prezidentinin çıxışı və səsləndirdiyi bəyanatlara çox böyük yer ayrılmışdı, bəli, bəli. Tirajlanırdı. Həm sosial mediada, onlayn mediada, həm də ki, çap mediasında. Bəli, manşet olaraq. Əlbəttə, bütün həmən günlərin beynəlxalq media platformalarında əsas manşet baş xəbərləri Azərbaycan prezidentinin çıxışı və onun səsləndirdiyi fikirlər oldu. Bu da əlbəttə çox böyük əhəmiyyət daşıyır. Bilirsiniz, Azərbaycan bugün dünyada önə çıxan bir ölkədir. Bə. Azərbaycan prezidenti cənab İlham Əliyevin yürütdüyü bu siyasət həm daxili, həm də ki, geniş spektrli xarici siyasət ehtiva edirdi ki, bugün Azərbaycanın mövqeyini dünya səviyyəsində biz tanıdaq, dünyaya öz səsimizi çatdıraq. Bəli. Gözəl Şuşa şəhərindən. Bizim Şuşaya səfərimiz əlbəttə ki, bir çox səfərlərimiz olub və hər dəfə biz media nümayəndəsindən bir kənarda bir Azərbaycan vətəndaşı kimi bu fəxrlə, qürurla biz Şuşa şəhərinə gedirik. Biz uzun illər idi ki, məlumdur, Şuşa şəhəri və digər ərazilərimiz, tarixi torpaqlarımız mənfur düşmənin əsarəti altında idi, amma biz qələbəmizi qazandıq. Biz öz gücümüzə, Azərbaycanın o imkanları sayəsində, ordumuzun gücü sayəsində və xüsusilə də Azərbaycan prezidenti cənab İlham Əliyevin qətiyyəti, qətiyyətli siyasəti nəticəsində müzəffər ali başkomandanımızın sayəsində biz, əlbəttə ki, ordumuzun sayəsində də biz torpaqlarımızı azad etdik və bugün biz həm Azərbaycan vətəndaşı kimi, həm də xarici qonaqlarla bərabər biz Şuşaya gedəndə əlbəttə bu xüsusi bir qürur yaradır. Siz də media forumun
gedişatında iştirak edirdiniz. Əlbəttə bizim üçün de açığı 3 gün belə deyək gərgin şəraitdə keçən bir media forum oldu. Biz dünən gecə Bakıya qayıtmışıq amma bu gün yenə də səhər gəlib çox böyük. Çünki biz 30 ildir onu əhval ruhi ilə əlbəttə 30 ildir onu gözləyirdik. Biz hər tədbirdə deyirdik ki, gün o gün olsun Şuşada keçirək. Və Şuşada da keçirdik bu tədbiri. İndi gəlib Bakıda o tədbirdən danışırıq. Əlbəttə. Bizim nədir maraqlı? Bu Füzuli Beynəlxalq Hava Limanına eniş zamanı əslində bir mesaj var idi burada. 30 il bu torpaqlar işğaldaydı. Biz 3 ildir ki işğaldan azad etmişik. Azad etdiyimizə rəğmən tez bir zamanda beynəlxalq hava limanları tikdik. Və Bakıdan, paytaxtdan ora 35 dəqiqəyə gedirik. Əlbəttə. Ondan sonra da nəqliyyat vasitələrindən qalxırıq yuxarı. Və təbii ki bu mesaj o həmin adamlara verildi ki, onlar da öz mətbuatında bunu dərc eləsin. Və təbii ki onlar özləri də başa düşdü ki, biz tez bir zamanda bu işləri görmüşük. Əlbəttə, bilirsiniz, mən bir məqamı xüsusi vurğulamaq istəyirəm. Bugün Azərbaycan dövləti öz daxili imkanları, öz gücü sayəsində sıfırdan şəhərlər qurur. Yaşayış məntəqələri də qurur. Böyük infrastruktur layihələri həyata keçirir. İndi siz qeyd etdiniz, Füzuli Hava Limanına biz enəndə, əlbəttə ki, xarici media nümayəndələri də bunu müşahidə edirdilər. Bir tərəfdə böyük tikinti meydançaları, yenidən qurulan Qarabağ, digər tərəfdə də əlbəttə ki dağıdılmış o binalar, məhv olmuş, talan olmuş bina da yoxdur, ərazilər. Orada daş qırıntıları. Əlbəttə, bəli, o indi binaların qalıqları. Əlbəttə ki, bu özü də çox əhəmiyyət daşıyır. Çünki bir çox xarici ölkədən gələn jurnalistlər vardı. Biz etiraf etməliyik ki, elə jurnalistlər, elə ölkələrdən gələn jurnalistlər var ki, Azərbaycanın dostu deyil. Ən azından belə deyək, amma dostlarımız daha çoxdur. Və onlar da izləyirdilər. Məsələn, Azərbaycana qarşı müəyyən o, belə deyək, bəzi ölkələr var ki, hələ də düşmən mövqeyindən çıxış edirlər. Məsələn, bəzi qərb ölkələrini biz burada xüsusi vurğulamalıyıq. Erməni-pərəst siyasət həyata keçirən ölkələr var. Həmin ölkələri təmsil edən jurnalistlər də bu səfərdə var idi. Və məsələn, onlar, biz ev sahibliyimizi, böyüklüyümüzü göstərirdik. Əlbəttə, və biz həm də onu göstəririk ki, baxın, yəni bu 30 il ərzində Vandal ermənilərin dağıtdığı Qarabağ və biz cəmi bir il ərzində bu dünyada bəlkə də tayı bərabəri olmayan, analoğu olmayan bir hadisədir ki, Azərbaycan kimi bir indi belə deyək ki, Azərbaycan dünyanın böyük ölkələrindən deyil ki, indi bizim də yəni ümumiyyətlə 10 milyonluq. Bəli, amma böyük resurslarımız amma böyük var. Görmüş. Böyük işlər görmüşük. Bir il ərzində 2 beynəlxalq hava limanı tikilib. Zəngilan və Füzuli. Hələ yollar da paralel çəkir. Yəni biz bir işi eləyib, obusunu qoymuruq. Paralel gedir. Əlbəttə, artıq bir neçə gün əvvəl elə cənab prezident Füzuli Şuşa yeni çəkilən bəli. Avtomobil yolunun təxminən 27 kilometrinin hissəsi demək olar ki, hazırdır. Bu yolun tikintisi ilə tanış oldu. İndi siz təsəvvür edin, 3 il ərzində biz nə böyük işlər görmüşük. Bəs Zəngilan xarici havasına cəmaatı köçürmüşük. Əlbəttə, indi o böyük qayıdış məsələlərindən danışarıq. Amma bilirsiniz, bu gün Azərbaycan dövlətinin bu gücü, onun imkanları və bir də o qətiyyəti, mövqeyi bütün dünyaya elan olunur. Yəni, Şuşadan biz həm də onu, biz təkcə medianın problemlərini, perspektivlərini müzakirə etməyə, həm də burada siyasi mesajlar, siyasi var. Mesajlar var. Əlbəttə, çox böyük siyasi mesajlar var və bugün bir qədər əvvəl qeyd etdiyim ki, Azərbaycan dövləti artıq belə deyək, bugün biz dünyanın bir siyasi proseslərinə baxsaq, görərik ki, Azərbaycan kimi favorit, belə deyək, bütün dünyaya açılan, belə deyək, dünyaya inteqrasiya edən, dünyada önə çıxan ölkələr çox azdır, bəlkə də yoxdur. Bugün Azərbaycan prezidenti İlham Əliyev bütün beynəlxalq platformalarda ön zərgələrdə, ön sıralarda yer alır və öz qətiyyətli bəyanatlarını dünyaya mesajlarımızı çatdırır və Azərbaycanın istəyini, bizim imkanlarımızı, ümumiyyətlə mövqeyimizi biz dünyaya sərgiləmiş oluruz. Maraqlı bir sizlə də o dedinizə bizi istəyəndə istəməyəndə ora gəlmişdi. Abi sadəcə ev sahibi qardaş, biz qonağın yaxşısına pisinə baxmırıq. Qonaq gəlibsə, dəvət olunubsa gələcək. Və maraqlı bir sizlə də dedim, mən şəxsən özüm şahid oldum. Bütün dünya mediasına ermənilər bir barbar bağırırdılar ki, Azərbaycanlılar Şuşada kilsəni dağıdıblar. Biz və o kilsənin yanından keçdik dəfələrlə. Bəli, bəli, kilsənin içərisinə də girdik və mən təmir gedir. Bəli, bəli, təmir gedir və Fransa jurnalisti gördüm orada. Fransa jurnalisti. İranlı jurnalistlər. Bəli, İranlı jurnalistlər. Mən indi Fransa getdim, yaxınlaşdım. Gəldim, salam, hər vaxtınız xeyir. Sizlə mən müsahibə götürmək istəyirəm. Dedi nədir məsələ? Dedim ki, ermənilər bəs bütün dünyaya barbar bağırır ki, bəs Azərbaycan bu kilsəni dağıdıb. Mən heç nə demirəm. Siz burdasınız. Nə görmüsünüzsə onu deyin.
Adam deyir ki, burada dağıtmadan heç bir söhbət gedə bilməz. Onlar bunu təmir edir, düzəldir, daha da yaxşı. Şuşa hələ işğaldan təzə azad olunmuşdu. Mən həmin ərazilərə bir səfərim vardı, bir film hazırlamaq üçün yollanmışdım. Əlbəttə ki, müharibə dövründə o kilsənin bir kiçik bir hissəsinə mərmi düşmüşdü. Amma o da Azərbaycan tərəfindən edilməmişdi. Sonradan biz sübutlarla bütün dünyaya nümayiş etdirdik ki, konkret olaraq təkzib olunmaz faktlarla sübut etdik ki, bunu ermənilər özləri eləmişdir. Bütün dünyaya car çəkmək üçün artıq onlar döyüş meydanlarında dizlərini yerə qoymuşdular, məğlub olmuşlar və onların son belə çırpınışları idi ki, bəlkə biz Şuşanı saxlamaq üçün dünyaya bir kilsəni dağıdırlar. Bəli, kilsəmizi dağıdırlar. Burada artıq dini müstəviyə keçirmək istəyirdilər, amma həmən sonra bəlkə də Şuşada bərpa olunan ilk 10 belə deyək, obyektlərin ilk cərgəsində həmin o kilsə dayanırdı. Ətrafında bu, siz bu dəfə də gedəndə gördünüz. Böyük bir tikinti meydançası, ətrafı təmizlənibdir. Böyük hasara alınıbdır. Böyük bir ərazisi var kilsənin. Bəlkə də bir hektardan bəlkə də çox ərazisi var. Yəni kilsə tam təmir olunur və bu da əlbəttə ki, Azərbaycanın tolerantlığından bizdə uzun illər o inkişaf etmiş multikultural dəyərlərdən irəli gəlir ki, biz yəni mədəni millətik, biz bütün dəyərlərə hörmət edən xalqıq, ölkəyik. Azərbaycan dövlətinin siyasətinin də təməlində bax bu prinsiplər dayanır ki, bugün bizi dünyaya daha açıq aydın tanıdır. Yəni biz bununla əlbəttə fəxr etməliyik, qürur duymalıyıq. Yəni 30 il bizim ərazilərimiz dağıdılıb, erməni vandalları bizim mədəni abidələrimizi, məscidlərimizi dağıdıb. Hətta elə öz belə deyək, xristiyan kilsələrində orada bilirsiniz də, orada təriqətlər var. Katolik, pravoslav. Yəni ermənilər hətta öz vandal hərəkətlərini bütün abidələrin tarixi tikinti abidələrində üzərində nümayiş etdirib. Amma biz Azərbaycan dövləti bilirsiniz Kəlbəcərdə, Laçında, digər Alban kilsələri. Ümumiyyətlə biz mövqeyimizi dünyaya. Yəni indi jurnalistlər də gəldilər orada, əlbəttə ki, kilsənin təmir olunmasını gördülər. Yəni Azərbaycan dövlətinin o mövqeyi, məramı artıq bütün dünyaya məlumdur. İndi biz kim istəyir ki, Azərbaycanın o mövqeyinə razılaşmaq istəmirlər, qısqanclıqla yanaşırlar, riyakarlıq eləyirlər bizim Azərbaycan dövlətinin siyasətinə qarşı. Əlbəttə ki, o da onların öz mövqeyini də siz qeyd etdiniz ki, fransız jurnalistə mən sual vermək istədim, o da ki, nə məsələdir? Aha. Əslində, jurnalist, bilirdi nə məsələdir. Əlbəttə, o bilirdi nə məsələdir. Yəni, mən hesab edirəm ki, bir daha biz qaydaq media forma, media form o qədər böyük təəssüratlarından biz ayrılmışıq. Təbii ki, Azərbaycan həqiqətlərini çatdırmaq üçün də bəzi müqavilələr imzalandı. Elə Trend İnformasiya Agentliyi də orada müqavilələr imzaladı ki, DEHA ilə və DEHA Press. Daha doğrusu, mən deyim, orada müqavilələr yox, artıq memorandumlar. Bizim artıq konkret ərsiyə gəlmiş layihələrimizin biz təqdimatını etdik. Biz ümumiyyətlə Trend Beynəlxalq İnformasiya Agentliyi daim beynəlxalq əməkdaşlığa, yəni bugün müasir dövrün tələbləridir, bunu etiraf etmək lazımdır ki, biz Azərbaycanın haqq səsini, Azərbaycan həqiqətlərini bütün dünya ictimaiyyətinə çatdırmaq üçün bir çox beynəlxalq layihələrə imza atmışıq. Əlbəttə ki, burada xüsusilə qardaş Türkiyə ilə, Türkiyə arasında Azərbaycanla media əlaqələrinin inkişafına biz xüsusi önəm veririk. Məlum olduğu kimi 2020-ci ildə Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında media sahəsində, strateji əməkdaşlıq sahəsində bir memorandum imzalanmışdı və bu memorandumdan da irəli gələrək ortaq media platforması rəsmiləşmişdir. Və Trend Beynəlxalq İnformasiya Agentliyi Türkiyənin DEHA xəbər agentliyi ilə bir neçə ay bundan əvvəl bir anlaşma memorandumu imzalanmışdı və üstündən çox az bir müddət keçdi və biz bu sənəd üzərində imzaladığımız əməkdaşlığı konkret olaraq reallaşdırdıq və Şuşada keçirilən qlobal media forum çərçivəsində geniş ictimaiyyətə dehapress.com saytının təqdimatını etdik. Bu sayt Trend İnformasiya Agentliyi ilə DEHA arasında yaranmış, Azərbaycanda ilk dəfə olaraq yaradılmış bir media platformasıdır, layihədir və bu platforma vasitəsilə biz həm Azərbaycan, həm Türkiyə, ümumiyyətlə türk dilli ölkələrin xəbərlərini həm siyasi, həm iqtisadi, həm mədəni bütün istiqamətlərdə xəbərlərimizi fərqli dillərdə
yayımlayacaq və xüsusi onu vurğulamaq lazımdır ki, Azərbaycan xəbərləri DEHA kimi nüfuzlu bir media platformasında Azərbaycan xəbər lenti formasında yayımlanacaq. Bu da önəmli bir məsələdir. Çünki bilirsiniz, DEHA tək Türkiyədə deyil, həm də beynəlxalq arenada tanınmış bir qurumdur. Ona görə də biz istəyirik ki, Azərbaycanın həqiqətlərini, Azərbaycanın mövqeyini bütün dünyaya tanıtdıraq. Həm də bilirsiniz, bu gün həm Türk dünyasına qarşı etiraf etmək lazımdır, həm də ölkəmizə qarşı belə deyək bir xoşa gəlməyən, mənfi istiqamətdə propagandalar aparılır və bu təxribatçı təbliğatın qarşısını biz almaq üçün həm də doğru düzgün çatdırmaq üçün mövqeyimizi bu cür layihələrə imza atırıq. İkinci bir layihəmiz də bilirsiniz ki, Avropada ərsiyə gələn bir layihədir. Bir müddət bundan əvvəl Trend İnformasiya Agentliyi Avropada çox nüfuzlu bir belə deyək, Fastnik News Media bir şirkəti təsis edib və həmən şirkət də Avropada müstəqil olaraq C-Report adlı bir layihə başladıb. Təxminən 2 ay bundan əvvəl artıq C-Report yayımlamağa başlayıb, amma az bir müddətdə, təxminən deyək ki, 2 aydan bir qədər çox müddətdə Avropanın 9 tanınmış nüfuzlu media platforması, xəbər agentliyi bu layihəyə qoşulub. Siz təsəvvür edin və Avropa Xəbər Agentlikləri Alyansı da var və o alyansla da bizim çox geniş əlaqələrimiz var. Yəni, həmən bizim dedikdə C-Report-un və bizim məqsədimiz odur ki, yəni Avropa arealında, mərkəzi Avropada bir xəbər resursu yaradıq və buna da nail olunubdu, yəni həmən şirkət tərəfindən və mən əminəm ki, bu cür layihələr, bu cür beynəlxalq layihələr Azərbaycanın mövqeyini, Azərbaycanın haqlı səsini bütün dünyaya çatdırmaq istiqamətində biz də çalışırıq ki, öz tövbəmizi verək. Azərbaycan dövlətinin inkişafı ilə paralel olaraq biz də öz fəaliyyətimizi bu inkişafa uyğun şəkildə həyata keçirdik və hesab edirəm ki, müəyyən qədər də olsa buna nail oluruq və gələcəkdə daha böyük bizim uğurlarımız olacaq. Buna tam əminik. Təbii ki, memorandumlardan danışanda, ümumiyyətlə layihələrdən danışanda, memorandum Azərtac İnformasiya Agentliyi də Bolqarıstan, Filipin və Albaniya, eləcə də ARB 24 televiziyası, Qırğızistanın Alatov 24-nə kanalı ilə memorandum imzaladı və bu da təbii ki, həm orada Azərbaycan həqiqətlərinin, həm oradan bura, tam ki, təcrübə proqramlarının, kadr məsələlərinin burada tənzimləməsi olacaq və təbii ki, bu cür adımlar mən düşünürəm ki, hər bir sahədə olduğu kimi mediatlar olmalıdır. Və biz indi DEHA ilə ortaq bir proyekt qoymuşuq ortaya. Bəs buranın çalışanları, buranın işçiləri necə olacaq? Yəni, komanda olaraq Trendin mi əməkdaşları olacaq, yoxsa yeni bir komanda mı burada işləyəcək? Əlbəttə ki, bu mərkəzi ofis həm Azərbaycanda, həm Türkiyədə nəzərdə tutulur. Əlbəttə, bizim böyük komandamız var, həm DEHA-nın, həm Trendin. Biz çalışacağıq ki, ortaq şəkildə. Artıq çalışırıq. DEHA Press artıq fəaliyyət göstərir və ortaq şəkildə bircə çiyin-çiyinə həm Türk qardaşlarımızla, həm də elə bizim öz komandamızla biz bu layihəni ərsəyə gətirmişik və bundan daha da irəli aparmaq. Bu bizim DEHA-nın genel müdürü Cəlal Korkut çıxışında da qeyd etdi. Bu bizim vizit kartımızdır. Yəni, Azərbaycanda mən yenə də vurğulayıram ki, bu ilk layihədir. Ortaq Türkiyə-Azərbaycan media arasında ortaq media platformasına uyğun olaraq ilk layihədir və biz arzu edirik ki, bu ilk olmasın. Digər media qurumlarımız da bu, belə deyək, prosesə qoşulsun, trendə qoşulsun və əlbəttə bu trendə qoşulsun və biz Azərbaycan dövlətinin, ümumiyyətlə bizim qarşıya qoyulan vəzifələr var. Bu vəzifələrin öhdəsindən layiqində gələk və ölkəmizi başı uca, ölkəmizə layiq, ölkəmizin gücünə, qüdrətinə, imkanlarına layiq, Azərbaycan prezidentinin qətiyyətinə layiq biz də media sahəsində öz işlərimizi, uğurlarımızı davam etdirək. Və sonda, Şuşa Global Media Forumu dünyaya hansı mesaj verdi? Dünyaya çox mesajlar verdi Şuşa Media Forumu. Əlbəttə, biz bir daha öz
mövqeyimizi ortaya koymuş olduq. Həm Qarabağ məsələsində ümumiyyətlə Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması istiqamətində, həm Azərbaycanın Qarabağ bölgəsinin inkişafı, yenidən qurulması, bərpası, böyük qayıdış. Yəni bütün istiqamətlərdə biz mövqeyimizi ortaya qoymuş olduq və dünyanın diqqətini, nəzərini bir daha Azərbaycana və Şuşaya cəlb etmiş olduq. Çox təşəkkür edirəm Sahil müəllim. Sağ var olun. Biz də sizə bu yeni layihələrinizdə uğurlar arzulayırıq. Təbii ki, Global Media Forumda sizi görmək xoş idi. Burada görmək xoşdur. İnanırıq ki, növbəti ildə Şuşada görüşəcəyik və sizə bir daha minnətdarıq. Uğurlar arzulayırıq. Qeyd etmək lazımdır ki, gündən Qarabağ verilişi bununla da yekunlaşır. Siz isə bizi dinləməkdə, izləməkdə davam edin. Sağ olun, salamat qalın.